Sağ cinala hücum devam edir. Qəbələ komandası indi Neftçini qapısına sıxmağı bacarıb. Vinko Medimoric, qüdrətli ordumuz bunu bacaracaq. Biz Azərbaycan əskərinə inanırıq. Həmişə Azərbaycan əskərinin yanındayıq. Gigauri belə desək dırnaq arası fərqlənir. Krivatyuk Rövlandan keçir, amma burada Rövlanı qoca sığortalayır. Özü qoca deyil. Yaxşı oynadı burada Ülvi İskəndərov. Amma Krivatyuk da topu Neftçiyə qaytarır. Lakin bax bu Rövlan burada yaxşı oxudu. Və rəqibin bu ötürməsindən sonra topu ələ keçirdi. İrəliyir Rövlan və burada ona qarşı Krivatyuk qaydanı pozdu. Dəmir Rövlan Muradov. Rövlan zərbə anını qaçırdı, amma top ələ Qəbələ futbolçularında qalır. İdris İnqilablı. İdris. Rövlana çox gözəl ötürmə edir. Yaxşı mübarizə aparırlar burada Qəbələ futbolçuları düzdü. Topu özlərində saxlaya bilmədilər. Top sonda... Qəbələnin bu mövsümdə yeganə qolunu Asif Məmmədov vurub birinci turda zirənin qapısına yol tapıb. Gigaur isə bu mövsümdə ilk sarı vərəqəsini aldı. Həs komandanın kapitanı yerini yetirir. Ötürmə edilir. Qapıya zərbə olacaqmı? Qapı istiqamətinə zərbə qeydə alınır, amma belə bir zərbədən sonra uğur qazanmışlayıb. Və oyunun əvvəlində də qeyd olunduğu kimi artıq 7 kəndimiz azad olunub. Qapı istiqamətinə zərbə indirildi indi bu cərmə zərbəsindən sonra. Qəbələ bildirdi ki, ehtiyac yoxdur. Yəni ki, sadəcə ağrı şoku keçdi və qoca bu səbəbdən də bildirdi ki, ciddi bir şey yoxdur, oyunu da 30 dəqiqə geridə qalıb. Bugün heç özünü oxşamır. Rövlan Muradov oyunda yeganə qol müəllifi indi Krivatyuklə mübarizə aparırdı. Təbii ki, boç topu uzaqlaşdırdı. Daha bir cəhd olacaq. Top Qəbələdədir. Rövlan Muradov, Krivatyuk burada Rövlana qarşı qaydanı pozmayıb. Dediydi, çünki əgər bunu edə bilməsəydi, Qəbələ komandasının oyuncusu qapçı ilə üzə qalacaqdı. Krivatyuk. Krivatyuk bir rəqibini keçir, ikincisini də keçdi. Krivatyuk ödürməsi edir Namiq Ələskərov. Namiq Ələskərov yanındakı olan Kana ilə oynadı. Ondan yararlanmaq lazımdır. Birinci hissənin sonuncu dəqiqəsi gedir. Emin Mahmudovun ötürməsi qapıya zərbə olacağımı? Yox, Krivatyuka imkan vermədilər. Mani ola bildilər burada. Top oyuna daxil etdi. İndi top orunda mübarizə gedir meydanın mərkəzində. Krivatyuk. Vaxtı uzatmağa çalışırlar. Vukčević. Rövlan Muradov top meydanı tərk edir. Cavut yerinə yetirir. Birbaşa cərmə meydancasına deyəsən topu göndərəcək, bəli, belə də olur. Aqil Məmmədovu görürəm. Emin Mahmudov topun arxasındadır. Ötürmə edilir, qapıya zərbə. Bu dəfə də vurmaq mümkün olmur Neftçi futbolçularına. Və Markao da irəli çıxıb ki, mərkəz müdafiəçisi ötürmə gəldi. Uzaqlaşdıra biləcəyimi topu. Krivatyuk. Məs indi təhlükə sovuşdu. Yusufların ən uğurlu komandası. Ryan Babel ötürmə gəldi cərmə meydançasına. Krivatyuk. Mani ola bilmir, hücum davam edəcək. Martinez. Qol ötürməsi müəllifindir. Martinez. İndi pressing gəldi. Bayet yandan. Anton Krivatyuk. Anton Krivatyuk. Keçə bilmir rəqibindən. Aldılar topu, amma top meydandan çıxıb out. Basar Neftçi
Azərbaycan çempionatının ikinci turunda evdə Sumqayıta məğlub olmuşdu. Bu maç ərəfəsində Lembre Kılınç Anton Krivatsukun səhvindən yararlanmaq istədi. Bu bir qədər əvvəl ekranlara gəldi statistika. Madun Borç qaydan top Martelinesdə. Çevirdi sağ cinaha. Beguli. Beguli keçə bilmir burada. Anton Krivatsukdan top bizdədir. Nefçək hücuma gedir Talisonla. Talison saxlaya bilmədi topu. Martelines. Cinahdan hərəkətlənən Ryan Babel istiqamətə ötürmə. Ryan Babel qarşısında Anton Krivatsuk var. Babel saxlaya bilmir topu. Anton yaxşı oynadı. Uzun ötürmə Talisson. Beguli. Ryan Babel. Sağ cinahdan indi. Galatasaray hücumunu izləyirik. Yenə Feguli. Sağ cinahda. Burada son topunuz. Nefsinin futbolçusundan. Out Galatasaray. Daha bir qayda pozuntusu. İfadə etmək istəyərdim. İki dövlət, bir qalibiyyət. Ümid edək ki, bu təkcə bu qalibiyyət, bu zəfər təkcə futbol meydanında olmayacaq. Bu arada qayda pozuntusu, daha bir cərimə zərbəsi. Əhmətini ötürmə, Borç qarşıladı, Anton Krivatsuk riskə getməyəcək. Çevrildi. Anton Krivatsuk. Talisson.